Söndürmüyor, çekin altını. Bakın kanunsuzluları çekin. Ağır kasteni de çek, bırakın. Bak kan gedir, hala ondan kan gedir. Siz kan gedir. Yok, bakın bu kan gedir. Bu kan gedir ondan. Nedir bu? Gel kanı. Nerede bu damcılıyor? Arabanın yeri yoktu. Ben onu necə sarıyıblar ki kan gedir. Bu kasteni kim koyup bura? Rəfiqəm bıçaqlayıblar. Müştəri gəlib evin içinə girib. Otaqdan onların səsi çıxdı. Kvadurqamlı Rəfiqəmin səsi çıxdı. Biz çıxdıq. Oğlan bizi gördü, kişi qaçdı. Bu qanın içində yıxıldı yerə. Hərəmiz birimizin əlində tava falan filan. Bu biraz ürkdü. Qapıdan çıxıb getmək istəyəndə istədi qapını bağlayıb. Düz çıxdı, getdi. Sonra qanın içində biz gözlədik ki Səhiyyə Nazirinin işçiləri gəlsin. Onlar gəldi, nasılka gətirmək əvəzinə prostina ilə mindirirlər onlar skoruya. Hərəsi bir tərəfdən 39-un əməkdaşları yaxın durmaq istəmirlər, yanıblar qapının ağzında. Qızları çağırırdım yanımda, heç kim gəlmirdi, heç kim içəri buraxmadılar.